Çok güman ki hele Karabağdalılar xan kəndində hardasa gizlənirlər. Onlar cinayətkardır, onlar başa düşür ki, onlar Azərbaycan Cinayət Məcəlləsinin bir sıra maddələrinə görə məsuliyyət daşımalıdırlar. Qorxu içindədirlər. Müxtəlif mənbələr müxtəlif məlumatlar yayır ki, Arayik qaçıb, Arayik Qarabağda artıq deyil, hansı ölkədədir, Yerivandadır və s. Bunu istisna etmək olmaz. Arayik əgər o sülh məramların maşınında qaçıbsa, çox güman ki, bunun yəni ki, bu reallığa oxşar bir fakt ola bilər. Digər tərəfdən başqa bir vasitələrdən istifadə edə bilmir bu və onu oradan aradan çıxarmaq da çox mürəkkəb bir məsələdir. Bəlkə sənədlərin saxta sənəd təqdim edib və yaxud misal üçün başqa bir qismdə oradan Laçın postundan çıxa bilib. Mən buna böyük şübhə ilə yanaşıram. Çünki biz bütün bu prosesləri nəzarət altında saxlayırıq və mən düşünmürəm ki, Aray Qaruçinyan belə hasanlıqla Qarabağ regionunu tərk etsin. Çünki digər tərəfdən o harda olursa olsun, o axtarışdadır. Mən əminəm ki, biz gec-tez onu həbs edəcəyik və o cinayət məcəlləsinin müəyyən maddələrinə görə məsuliyyət daşımalıdır, həbs olunmalıdır. Çünki o cinayətkardır. Bir sıra maddələr, mən onları təkrar etmək istəmirəm. Bunlar kifayət qədər geniş şəkildə açıqlanıb, həm bizim baş prokuror tərəfindən və o əslində elə deməli, həm Gəncə hadisələrlə bağlı, həm o terror təşkilatların, dəstələrin yaranması ilə bağlı və eyni zamanda bizə qarşı terror aktların həyata keçirilməsi istiqamətində görülən bütün o addımlarına görə, fəaliyyətinə görə təbii ki, məsuliyyətə cəlb olunmalıdır.